Salam əzizləyicilər. Bu gün sizlərə Məhəmməd Hadinin Tökü nəğməsi şeirini təhlil eləyəcəm. 8-ci sinif ədəbiyyat dərsliyindədir. Bu şeir deməli 1918-ci ildə yazılıb. Əruz vəznində yazılıb. Əruz vəznin Həzəc bəhrindədir. Və əşəir bildiyimiz kimi müharibənin bitdiyi bir ildə, yəni 1918-ci ildə, müharibə nə vaxt başlamışdı? 1914-cü ilin eylunun 18-də başladı, 1918-ci ilin. Deməli 11 noyabrında bitdi. Yəni I Dünya müharibəsinə söhbət edir burada. Və I Dünya müharibəsində burada türklərin, yəni bizlərdən, türklərdən nə qədər insanlar qırıldı, nə qədər itgilərimiz deməli vətən yolunda canından keçdi. Yəni e, burada insan e, Azərbaycanın başına gələn, yəni düşlərin başına gələn hadisələrdən danışılır ki, e, nə qədər əzab-əziyyətə qatlaşdıq biz onda. Və 18-ci ildə azadlıq əldə olunan vaxtda yenə də başımız bəlayə düşər oldu. Bu zaman ermənilər deməli torpağımıza göz dikdilər və ermənlərlə yenə mübarizəmiz başladı. Yəni bütün bunlara baxmayaraq Məhəmməd Hədinin bu şeirində biz görəcəyik ki, türk türkçülər müharibədən qorxmayan, döyüşdən qorxmayan cəsur insanlardır. Onlar hər nə olur olsun, deməli, ideoloji yolunda, fikir yolunda onlar tökülən qanların həddə etləməyəcəklər. Gəl indi bu yuxarıdakı suallara bir baxaq. Deyək ki, milli azadlıq mövzusunda oxuduğunuz hansı əsərləri xatırlayırsınız? Biz azadlıq mövzusunda çox oxunmuşuq. Məsələn, elə Azad çayəsi özü milli azadlıq mövzusundaydı. Ə, azad olmaq üçün orada Azadaxarda şəhid olmuşdur. Fərda da həmçil. E, Fərda şəhid olmamdı, amma Fərda da qoşulmuşdur mübarizəyə. E, sonra elə e, Bəxtiyar Vahabzadənin İstiqlal poemasında Azərbaycanın şumanı qarobun birləşmə ideyası var idi. Orda e, Azərbaycanı bir görmək istəyirdi. Deyir, axı əvvəl-axır deyir bu məftilləri qırmaq lazımdır. Ahla-amanla yox, vuruşla qırmaq lazımdır deyir. Yəni azad olmaq lazımdır. Yəni necə azad olmaq lazımdır? Vuruşla ağazad olmaq lazımdır. Bu əsərlərdə diqqətinizə daha çox nə çəkən nə olub? <coughs> daha çox e, deməli müəlliflərin burada insanları həvəsləndirməsi, döyüşə həvəsləndirməsi, e, deməli məhrur olması, qorxmaması. Yəni vətən varsa döyüşmək lazımdır. İnsanlarda bir özgüvən yaradır. Azadlıq, müstəqillik mövzusunda əsərlərin yazılmasına nə vaxt ehtiyac yaranır? Nə vaxt ehtiyac yaranacağını bilirsiz, siz də fikirləşin. Belə bir əsərlərin yazılmasına ehtiyac nə zaman yaranır? Təbii ki, vətənimiz ə, deməli hansısa bir ölçüdən aşağı olanda və yaxud azadlığını itirəndə, müstəqilliyini itirəndə hansı bir ölkələrlə müharibəyə başlayanda. Yəni belə bir vaxtlarda bizim e, bu tipli əsərlərin yazılmasına ehtiyacımız olur. Belə əsərlərin əhəmiyyəti nədir? Belə əsərlərin əhəmiyyəti böyükdür. Çox olduqca böyükdür və bayaq da dedim kimi belə əsərlər insanları e, döyüşə ruhlandırır. Bir növ İnsan ruhunda içində bir o vətənnəşki var. O yazılan əsərlər insanın daha da elə bil həvəsləndirir, birə beş artırır insanın həvəsini. Yəni bunların əhəmiyyəti budur. Əsərdə tanış olmayan sözlərin mənasına baxın, təsviri ifadə vasitələridir. Bədii ifadə vasitələrini müəyyənləşdirin. Təsviliyyə ifadə vasitələndir burda. Baxaq indi. Türkün tökülən qanları behudə gedərmi? Diqqətlə düşün. Yoxsa bu qan həpsi hədərmi? 4 ildə verilmiş bu qədər can hədar olmaz. Məhcurə yolumda tökülən qan hədar olmaz. Deməli, burada tüşün tökülən qanlar deyir Bihodacə dərmi? Yəni bu qədər insan ölüb. Bu 4 il ərzində, yəni 1914-1918-ci illər, I Dünya müharibəsi 4 il ərzində deyək, tökülən qanlar bu qədər insanlarımız ölüb. Yəni bunlar, bunların qanı Bihodə boşura gedə bilərmi? məfkurə yolunda, yəni fikir yolunda, məfkurə, fikir, ideyoloji yolda tökülən qanlar deyir, boş yerə gedə bilərmi? Burada bir bədii sual var. Qəymətli olan xoni şəhidan hədər olmaz. Dul qalmış olan növhöy nisvan hədər olmaz. Bax, sən sonuna himmət Türkan hədər olmaz. Bərbəxht olan əfqani yətiman hədər olmaz. Oxun şəhidə şəhid qanı deməkdir. Yəni şəhidlərin qanı qiymətlidir. Onlar hədərlə bilməz. Yəni şəhidimiz varsa, şəhid varsa, deməli o şəhidlərin qanı hədər elə getmir. Onlar qiymətlidir. Dul qalan insanlar, belə ki, ərləri ölüb döyüşdə, müharibədə, o dul qalan qadınların deyişivəni, onların qopardıqları fəryad hədər olmaz. Səndir sonuna bax. Himmet Türkan burada Türklərin bərabərliyi deməkdir. Yəni Türklərin bərabərliyi hədər olmayacaq. Nə qədər ki Türklər bir yerdədir, bir yerdə mübarizə aparacaqlar və qalıb gələcəklər. Bədbəxt olan Əfqan yetim an həzar olmasın. Yəni bədbəxt olan o nə, nəticəçi ataları döyüşdə müharibədə ölmüşdür, şəhid olmuşdur. Onların övladlarının, həmin o yetimlərin ataları olmur axı, yetim oğullar. Yetimlərin dil Əfqanı, yəni onların feryadı, onları qopardığı onların deməli əf xanı, onların feryadı heç vaxtı həll olmayacaq. Deməli baxın, burada qan şəhidar, şəhid qanından danışdı. Şəhidlərin dul qalmış arvadlarının şivənindən danışdı. Onların yetim qalan övladlarının əf xanından danışdı. Yəni deyir bunlar həll qalmayacaq. Yəni bir ailə məhv olur. Bir evdə bir şəhid varsa artıq bir ailə məhv olmuş sayılır. Yəni onların evladları, onların həyat yoldaşları bir növ başsız qalırlar. Yəni bunlar deyir, hədər olmayacaq. Bunların hamısının bir sonluğu olacaq. Türklər birləşəcək və burada deyir, bax kiməki Türkan? Yəni türk bərabərliyə, türklər birləşərək bütün bunların hamısının əvəzinə çıxacaq deyir. Türkün tökülən qanları bir hordada gedərmi? Diqqətlə düşün. Yoxsa bu qan həpsi hədərmi? Qan ilə qazandıq zəfəri vermə rızalından. Xof eyləmədik ataçıtdə haşə şey, düvəldən. Töküldü tökülən qanları bir hədəcə dəlməyən, tökülən qanları boş yerə mi gedər? Getməz, yəni bu bəli sualcını qoyur burada. Diqqətlə düşün. Bu qanlar hədər mi deyir? Biz qan ilə zəfəri qazanmışıq. Yəni biz qan tökərək şəhidlərimiz o qanların hesabına biz ə, zəfəri əldə eləmişik. Biz onu əldən verə bilmərik. Biz xof eləməyirik. Biz qorxmuruq deyir də dövlətlərin dəhşətli hücumlarından. Onlar bizə nə qədər hücum eləsələr, nə ensələr də biz onlardan qorxmuruq deyir. Xof eləmirik, qorxmuruq. Xof-qorxu mənasındadır. Deməli, burada xof eləməli dəhşəti, atəşli də hərbi güvlərdən. Burada yer dəyişmə, inversiya da işlənib. Deməli, inversiya da var burada. Bədir sual da var. Sözlərin mənasında dediyim də indi yəqin ki, bildiniz. Xof eləmək, qorxmamaq. Atəşli də hərbi güvlərdən Dövlətlərin dəhşətli atəşi, yəni hücumları, himmət kürçən düş birliyi, əfğanı yetim, yetimin əfğanı, fəryadı, növhöyün isvan, dollar vaxtların şivəni, xun şəhidan şəhid qanı, məfkurədə fiçir, ideyoloq mənasındadır. Sonra davam eləyək. Aha. Bir zərə belə qorxmayırıq, dəstə əcəldən. İstərsə cahan çevrili varsın da təməldən türkün üzü çevrilməyəcək səm ki əməldən türklər geriyə dönməyəcək müslih əməldən yüksək yaşamaq istəlikən cümlə miləddən deyir ki biz burada müslih sözünün mənası salih əməldir deməkdir salih müslih dizləşdirən bir şeyi e, sülh yoluna gətirən yəni sülh burada sülhdən söhbət gedir yəni sülh yolu ilə demək istəyir Destə əcəldə ə, ölüm, əcəl ölüm deməkdir. Ə, ə, ölümdən sonra deyir ki, biz bir zərrə belə ölümdən qorxmuruq deyil. Bizim üçün ölüm heç nədir. Biz əgər başqa millətlərdən yüksək yaşamağı istəyirsə, yəni başqa millətlərdən özümüzü burada cümləmilər, yəni bütün cümlə millətlərdən yüksək yaşamağı istəyirsə deyil. Türklər cəhərək öz səmti əməlindən, yəni Əm öz əməllərindən üz çevirməsindən hansı əməldə o sülhə çağıran, yəni birlliyə çağıran, sülhə çağıran əməllərindən əl çəkməyəcəklər deyir. İstərsə cahan çevrilir, varısında təməldə. Cahan deyir, bütün bu dünya tərsinə çevrilsə belə biz bir zərrə belə ölümdən qorxmuruq. Görürsüz bunu necə ə, türklərin necə mübariz olduğunu, necə qorxmaz bir ə, millət olduğunu ə, dünyaya çatdırmaq istəyir. Yəni türkçülər heçindən qorxmurlar, ölümdən qorxmurlar. Hətta dünya belə tərsina fırlansa belə onlar yenə ölümdən qorxmurlar. Onlar başqa millətlərdən üstə yaşamaq istəyirlərsə də, onlar salih əməllərindən istifadə edəcəklər. Yəni sülhə çağıran əməllərindən istifadə edəcəklər. Onlar üz çevirməyəcəklər bu sülhə olan çağırışlara. Yəni sülh yolu ilə həll edəcəklər bu əm, yaxşı yolla. Tüçün tökülən qanları bir hüdə gedərmi? Diqqətlə düşün, yoxsa bu qan həpsi hədərmi? Tüçü tökülən qanlar heç vaxt bir hüdə getməyəcək, boş yerə getməyəcək. Diqqətlə düşün, bu qanların getməsi boş-boşuna mı idi? Xeyr, boş-boşuna ola bilməz. Göz bax bu Məhəmməd Adinin yazdığı bu tüçün dərməsi şeiri e, bizə nəyi anlattı? Bu deməli 4 il ərzində, yəni 1-ci dünya müharibəsi ərzində e, tükləri verdikləri şəhidlərdən onların yetim qalan uşaqlarının fəryadından sonra onların arvadlarının şivənindən sonra türklərin birliyindən yəni türklər bir olacaq, türklər hər nə olun olsun birləşəcəklər, bir olacaqlar və mübarizələrini davam etdirəcəklər deyir burada. Bizim köklən qanlarımız deyir boşboşun getməyəcək. Biz məfkurə yolunda, ideyoloqiya yolunda, fikir yolunda, öz yolumuzda nə çəkməyəcək deyir. Sonra deyir ki, burada biz söhbətlərin dəhşətli deməli Biz də dövlətlərin dəhşətli hücumlarından da qorxmuruq. Biz heç nədən qorxmuruq. Biz qanın, zəfərin qanın əldə eləmişik. Yəni biz döyüşərək, vurularaq əldə eləmişik. Biz onu əldən verməyəcəyik. Biz ölümdən də qorxmuruq. Heç nədən qorxmuruq deyilsiz. Biz, biz çalışacağıq ki, sülh yolundan hər şeyi həll edək. Amma da burada müstəqil həm salih həməl, yəni sülh yoluna. Biz öz səmti əməlimizdə, yəni əməlimizdən üz döndərməyəcəyik. Biz ölümdən qorxmuruq, gündə aç evləsə belə. Ə, belə, tusandardakı töküb-töşülən qanlar bir uldaca gedərmi? Getməz. Yəni baş-boşuna getməz. Belə. Yəni bu şeirdə biz gördük ki, I Dünya müharibəsi illər ərzində Azərbaycanın verdiyi minlərlə o şəhidlərdən, şəhidlərdən o vətənin əzab vəziyyətlə qarşılaşmasından danışılır. Bir tərəfdən də 18-ci ildə deməli müstəqilliyərdə olman ilisi hələ hələ özümüzə gəlməmişdi. Bir tərəfdən də ermənilər deməli bizimlə müharibə aparmağa başladılar. Yəni bütün bu vəziyyətlər də türkləri bir olmağa çağırır. Yəni onlar bir olacaqlar və türk qanları yerdə qoymayacaqlar. Əsərin mövzusu nədir? Mövzusu nə olar sizə? Burada nə üçün yazılmışdır bu əsər? Azadlığa çağırır də insanları azadlığa səsləyir. Yəni burada əsərin mövzusu milli azadlıq mövzusu. Yəni azadlıqdan danışır burada. Müharibənin hə bu heç Buradakı suallardan deməli ideyası nədir bəs? İdeyası odur ki, yəni türklər öz əməllərindən dönməyəcəklər. Onlar tökülən qanları hədar olmağa qoymayacaqlar. Yəni tökülən qanlar hədar getməyəcək. Türklər bunun üçün əllərindən gələn hər şey eləməyə hazırdılar deyir. Belə düşünürəm ki, bu şeirdə sizin üçün aydın oldu. Burada sözlərin mənasını da dedim. Şeir deməli Əruz bəzən də Həzəc bəhindədir. Şeirin yazılma tarixi dələ müharibə bitdiyi ildə, yəni 1980-ci ildə yazılmışdır. Belə. Sağ olun, kanalımıza da abunə olmağı unutmayın. Sağ olun.